Ziyet Kamal. Niye oturdun kadınım? Dur gel buraya. Dur gel. Konaklarımızın kayışı var ki Ziyadxan müəllim niyə əyləşdi? Sazını götürsün gəlsin meydana. Ziyadxan da saz gözəldir. Ay maşallah. Gəl görək qardaş, gəl. Allah saxlasın. Qonaqlarımızın xahişi ilə sözü verəcəyik Ziyadxan Kəlbəcərliyə. Qeyd etdiyim kimi, bəli, Ziyadxan bəy sazımızın ən gözəl mahir ifaçılarından biridir. Allah can sağlığı qismət eləsin. Bu meydan, bu da sən. Gəl qardaşım, gəl. Aydın oradan deyir ki, Ziyadxan saz çalacaqsa Tofiq müəllimdən dəyişəcək. Özdə bir dəyişmə var, sən gözəlsən. Gözəl, gözəl, nə deyirəm? Çəkir. Məhbus güllər çəklər də, kəpənəklər, böcəklər də, yaxşı bilir aşıq Ziyadxan ürəklərdə, sevinç yoxsa, sevinç yoxsa qəm nə çəkir, qəm nə çəkir.
yaşa. Təbiyyətdə gözəllik var. Fəsillərdə yaz gözəldir. Oğullarda hünər, qeyrət, gözəllərdə naz gözəldir. Gözəllərdə naz gözəldir. Ay Ziyadxa, sən gözəlsən, saz gözəldir. Saz gözəldir. Dilqəmi çal, kərəmi çal. Ay Ziyadxa, yanıq kərəmi çal. Yanıq kərəmi çal qarda. Hər alətin öz yeri var. Hər tərəfdə söz gözəldir. Sahillərdə ürək yaxşı. Ziyadxanda, Ziyadxanda saz gözəldir. Zirabın qırtela qardaş, könlümə bir yanıq kərəmi düşür. Gəl qəlbimi, cismimi sən döndər közə. Könlümə, qəlbimə yanıq kərəmi düşür.